Ölkənin ətə olan tələbatının 90% daxili istehsal hesabına ödənilir. Bunu Kənd Təsərrüfatı Naziri İnam Kərimov deyib. Nazir bildirib ki, hazırda tələbatı tam təmin etmək üçün heyvandarlığın inkişafı üzrə dövlət proqramı hazırlanır. Həm artan tələbatı təmin etmək üçün, həmçinin də deməli, gələcəkdə bu sahədə intensiv heyvandarlığı inkişaf elətdirmək üçün hal-hazırda heyvandarlığın inkişafı üzrə dövlət proqramı hazırlanır. Hesab edirəm ki, bu proqramın hazırlanmasından sonra Azərbaycan həmçinin gələcəkdə ixracatçı ölkələr çevrilmək imkanı olacaq. İnam Kərimov Ucarda tikilən pambıq istehsalı zavodundakı son vəziyyətdən də danışıb. Qeyd edib ki, zavod 3 hissədən ibarətdir və birinci hissədə işlər başa çatıb. Artıq pambıq emalı zavodu dikilib başa çatmışdır və növbəti aylarda qısa müddət ərzində toxum pambıq təmizləmə zavodunu, pambıq toxumu təmizləmə zavodunu və yağ zavodunun fəaliyyətə başlanması gözlənilir. Zavodlar hər üçü fəaliyyətə başladıqdan sonra hesab edirik ki, toxumla tam təminat həyata keçiriləcək. Nazir arıçılara verilən subsidiyalardan da danışıb. Deyib ki, subsidiyaların verilməsi oktyabr ayında başa çatacaq.